Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammedin ve ali Muhammed ve accil ferecehum. Salam əziz və dəyərli Vilayət TV izləyiciləri. Sizləri Kəramət günləri verilişində xoş gördük. Hər vaxtınız xeyirli, uğurlu olsun inşallah. Bildiyiniz kimi İmam Rıza əleyhissəlamın mübarək mövlud günü ərəfələrindəyik. Sizləri bir daha bu gözəl gün münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. İmamın doğum günü haqqında qısa bir məlumat verin bu tarix haqqında ki, İmam Rıza əleyhissəlam Hicri qəməri təqvimi ilə 148-ci ilin Zilqədə ayının 11-də Mədinə-i Münəvvərə şəhərində dünyaya göz açmışdır. İmam Rıza əleyhissəlamın imamət müddəti isə təqribən 20 il olmuşdur. Və verilişimizə başlamazdan öncə İmam Rıza əleyhissəlamdan gözəl bir hədisi istəyirəm qeyd edəm. İmam buyurur ki, hər kəs bizdən olduğunu bilib, bizdən olduğunu deyə və Allaha itaat etməsə bizdən deyildir. Yəni, əziz müsəlmanlar, diqqət edin, əgər bir kəs iddia edə ki, biz Əhl-i Beyt əleyhimussalamı sevirik və Allaha ibadət və itaətdən boyun qaçırsa, bu şəxs heç Əhl-i Beyt əleyhimussalamı da sevməmişdir. Çünki Əhl-i Beyti həqiqətən tanıyaraq sevən şəxslər öz Rəblərinə ibadət və itaətdən boyun qaçırtmazlar. Allaha ant veririk İzzət-i Cəlalına xatir ki, bizləri də daima özünə ibadət edən bəndələrindən qərar versin və Əhl-i Beyt əleyhimussalama tabi olanlardan qərar versin inşallah. Bu gün də dəyərli qonağımızla İmam Rıza əleyhissalam barəsində danışacaq inşallah. Bugünkü qonağımız Cənab Hüccətül İslam və Müslümin Hacı Qasim Muhibbidir. Salamlayıram sizi, gözəl ustad, xoş gəlmişsiniz, dəvətimizi qəbul edib gəldiyiniz üçün minnətdarıq sizə. Mən də salam deyirəm sizə və bütün hörmətli tamaşaçılarımıza və təbrik deyirəm İmam Rıza əleyhissəlamın mövlüd münasibəti ilə və arzulayıram inşallah, bütün arzı çəkənlər inşallah tezlikcə İmam Rıza əleyhissəlamın hərəminə inşallah qonaq olsunlar. İnşallah. Yaxşı başladınız İmam Rıza əleyhissəlamın haqqında, yaxşı məlumat verdiniz. Mən istəyirəm bir az bu barədə danışam ki, İmam Rıza əleyhissəlamın olduğu rolu nə idi? Bəli, bəli. İslamdakı rolu, İslamdakı rolu nə imiş? Bir rivayət var, qudsi hədis deyirlər. Qudsi hədis onlara deyirlər ki, Allahın özündəndir. Quran deyil, amma Peyğəmbər deyir ki, Allah belə dedi. Bəli. Orada imamların hamısının barəsində danışıb, İmam Rıza əleyhissəlama yetişəndə belə buyurur, Əzəv əliyyə əbaən nübüvvə. Mən o çətinlik ki, nübüvvət barəsində var, yəni Peyğəmbər ki, Peyğəmbər oldu, nübüvvət deyirlər da. O çətinliklər ki, Peyğəmbər çəkdi, onlara dözdü, buyurur, həmən çətinlikləri İmam Rıza əleyhissəlamın elə bil çeyninə qoymalıyam. Necə olur bu? Biz biraz gələk tarix barəsində danışaq. İmam Rıza əleyhissəlam hansı dövrüdə yaşadı, hansı dövrüdə imam oldu? Hörmətli tamaşaçılar bilirlər, İmam Sadıq əleyhissəlamın zamanında şiələr ondan qabaq bir iddə dörd imama güvənirdilər. Yəni, İmam Sadıq deyiş, imam bilmirdilər. Ondan sonra bir hissə insanlar gəndi onlara fətəhiyyə deyirlər. Onlar İmam Musa ibn Cəfərə inanmadılar. Bir qrup gəldi onlara vaqifiyyə deyirlər. Onlar da İmam Rıza əleyhissəlamə inanmadılar. Dedilər ki, Musa ibn Cəfər gedib qeybətə, yəni ölməyib, şəhid olmayıb, həyatın dəyişməyib. Vardı, amma qeybət şəklindədir. İndi İmam Rıza əleyhissəlam elə bir zamanda yaşayır. Şiə özün içə qrup olubdur. Bu deyir, mən dörd imamlıyam, o deyir, mən fətəhiyyəyəm, bu deyir, mən vaqifiyyəyəm. Belə bir zamanda yaşayır, özü də kimlərin dövründə? Harunur Rəşidə kimin məlun insanların dövründə? Zalim bir şəxs. Harunur Rəşidin zalimliyində, belə deyim, Əhl-i Beyt əleyhimussəlam hər bir zamanda bilələrinə zülm etdilər, zülmə məruz oldular.
Amma görürük bir dənə İmam Səccad əleyhissəlamın barəsində ki, bunlar getdi Kərbəlayə qaydanına əsir idilər. İmam Səccad əleyhissəlamın əllərinə, ayaqlarına elə bir şeylər bağlıydılar, ağır dəmirdən bağlıydılar ki, çox çətin olurdu İmam Səccada yol yerimək. Başqa imamın barəsində gəlmib bir də Musa ibn Cəfər barəsində, yəni Harunur Rəşid elə iş gördü. Zindanın içində imamı Kazım əleyhissəlamın əl-ayağına o dəmir zəncir deyirlər, onu bağladılar ki, ağaya çətin zamanlar olsun. İndi İmam Rıza da bu zamanları görür, bu zamanlarda yaşayıb, olubdur. Harunur Rəşid ölür, indi ondan sonra Məmun gəlir. Elə bir zamandır ki, Məmunun barəsində belə bir söz gəlibdir ki, o qədər bu insan siyasi cəhətdə şeytana tam idi. Hər bir şeyin cəhənnəm yolu, hər bir şeyi elə yaxşı tanırdı. İfritun müstəkbir. Məmunun barəsində bir ifrit, bir sıra o kafir cinlilərə də ifrit deyərlər. Deyir, Məmun elə bir ifritun müstəkbir. Belə bir insandır. İndi İmam Rıza əleyhissəlam ney nədir? Baxın, bir zamanlardır mən dedim, Şiyə özü neçə qrupdur. İndi İmam Rıza əleyhissəlam bir iş görür, onun nəticəsi bu olur. İmam Rızadan sonra bizim 4 imamlı Şiyə varımız, 6 imamlı varımızdır, 7 imam var. Amma bu da 8-ə yetişdi bu 12 imamlı Şiyədir. Yəni biz belə yoxumuz, deyək, bir sıra Şiyələr var, 8 imama güvənirlər, inanırlar ya 9. İmam Rıza yetişən, yəni 12 imamı tanır. Aha, yəni bunlar ki, 4 imamlı, məsələn 6 imamlı, o ki, da İmam Rıza əleyhissəlamı qəbul elədilər. O da 12 imamlı Şiyədir. Bir sıra alimlər də üçün rivayət varmız İmam Rızanın özündən əbliğ şiəti. İmam Rıza aleyhisselam bəzəntiyə dedi, mənim şiələrimə deyinən ki, mənim ziyarətimə gələnlər bilsinlər, bu ziyarətin 1000 həc savabı var. Yəni, biri bir yol gedir məşəddi İmam Rıza aleyhisselamın ziyarətini elə bil 1000 dəfə gedib həccə. İmam Hüseyin əleyhissəlamın ziyarətində çox tövsiyə olunub. Amma artıq savab İmam Rızanın ziyarətindədir ki, 1000 həc savabıdır. Bir sıra alimlər deyilə biliriz, niyə İmam Rıza əleyhissəlamın ziyarətində bu qədər savab deyilibdir. Bütün imamlardan daha o savabı çox olan, üstün olan İmam Rıza əleyhissəlamın ziyarətidir. Buna görə ki, siz gediniz İmam Hüseyin əleyhissəlamın hərəminə, ora gələn eləyə bilər 12 imamlı Şiyə olsun, eləyə bilər 4 imamlı Şiyə olsun. Eləyə bilər 6 imamlı Şiyə olsun. Onlar da İmam Hüseyini qəbul edirlər. Biri gedir Bəqidə İmam Sadıq əleyhissəlamı da ziyarət edir qəbristanı Bəqi ki, deyir ki, orada amma bilinmir bu 12 imamlı Şiyə olar. Bəlkə bu Vaqifiyyədəndir. İmam Musa ibn Cəfərə qədər inanıbdır. Amma biri İmam Rıza əleyhissəlamın ziyarətində gəldi, yəni bu 12 imamlı Şiyədir. Arada bu kamil Şiyədir, belə deyə bilərik. Belə deyək, əvvəl imam ki, onun hərəmi bir yerdir 12 imamlı Şiyələrə İmam Rıza əleyhissəlamın hərəmidir. İmam Rıza əleyhissəlamın rolu bu oldu. Bir belə qruplar ki oldu, İmam Rıza əleyhissəlam, Məmun Allahın lənəti gəlsin ola. O istəyirdi ki, İmam Rıza əleyhissəlamı gətsin Xurasanda, öz yanında olsun, hükumətli olsun, öz isə dinə çatsın. Amma İmam Rıza əleyhissəlamla daha artıq istifadə etdi. Elə iş gördü Şiələr ki, neçə qrupudur. Bunların elə bil hamısını gətdi, elə də bir qrup. İmam, mən belə bir nümunə sizə deyim, çünki Qədir günü də, Qədir bayramı da yaxındır. İmam Həsən əleyhissəlamın barəsində vardı ki, o imamdır ki, Qədir bayramını elə bayram tuturdu. Nə qədər şəhərdə adam vardı, gəldi İmam Həsən əleyhissəlamın evində yemək yiyirdi. Bir gün Qədir günü düşdü Cümə gününə. Əmirul Müminin xütbə oxudu insanlara ki, cümə namazına gəlmişdilər. Namaz bitdi, namaz qutarandan sonra Əmirul Müminin buyurdu, bütün hamımız, mənim oğlum İmam Həsən əleyhissəlamın evinə qonaqsız. Rivayətdə var, kasıb adam, varlı adam, hamısı gəldi İmam Həsən əleyhissəlamın evində Qədir bayramının yeməyin yedilər. İndi İmam Həsən əleyhissəlamından sonra görürük Qədir bayramı da bizim imamlar eləyə bilmirlər, elə bir bayram tutsunda düşmən qoymur. Amma İmam Rıza əleyhissəlam məmun istəyirdi özü istədiyinə yetişsin. Amma İmam Rıza əleyhissəlam da çalışı özü istədiyinə yetişdi.
İmam Həsəni Müştəba aleyhisselamdan sonra o şey ki bizim rivayetlerde gelipti, bir İmam Rıza aleyhisselam ki Qədir gününü bayram tuturdu. Qədir günündə şiələri yığışdırırdı bir yerdə, onlara Qədiridən danışırdı, Əmirul Mümininin vilayətindən danışırdı. Bir sıra fəzilətlər, əməllər də ki, Qədir barəsində var, İmam Rıza aleyhisselamdan bizə yetişibdi. Baxın, pəs bir zaman olubdu, Bəni Üməyyə gəlib, Bəni Əbbas gəlibdi, da qoymayıblar Qədirin adı uzalsın, Qədiri şiələr bayram tutsun. Axır bayram ki bizlərə yetişibdi, İmam Həsən Müştəba aleyhisselamdandı ki evinə yemək verirdi. Ki rivayətdə var, Qədir bayram günündə biri bir müminə yemək versə, elə bil bütün peyğəmbərə yemək veribdi, itam edibdi. İndi İmam Həsən Müştəba aleyhisselamdan sonra elə bil də belə bir şey yoxdur. İmam Rıza aleyhisselam vilayət sahəsində elə çalışdı, elə zəhmətlər çəkdi. Görürük ki, Qədir bayramında İmam Rıza aleyhisselam məclis qurur, şiələr gəlirlər, şiələrə Qədiridən danışır. Bu söz ki İmam Rıza aleyhisselam buyurdu, Qədir bayramını bu yer üzündə olan insanlar dəyərin bilmirlər. Göylərdə mələklər daha artıq bilirlər, bugün nə bərəkətli gündür. Baxın, nə oldu İmam Rıza aleyhisselam? O çətin zamanlar geçibdi, Harunur Rəşid kimin insanlar gəldilər, qoymadılar ki Musa ibn Cəfər otursun, mənbər üstə şiələrə danışsın, yəntəqlümün secnin ila secn, bu zindandan aparlı o zindana, o zindandan bu zindana. Musa ibn Cəfər ağanı Babəl Həvaicdir, bütün zindanlarda saxladılar. İndi İmam Rıza aleyhisselam, Harunur Rəşid öldü, Məmun gəldi, istəyirdi, istədiyinə yetişsin. Onunla bir illəti var. Məmunun anası ərəb deyildi. Ona görə Bəni Əbbas heç Məmunu qəbul etmirdilər. Çünki anası ərəb deyildi, ona görə qəbul etmirdilər. Kəniz olmalı idi ya da yol... Kəniz olmalı idi ki, ərəb də deyildi. Ərəb deyildi, ona görə... Ona görə heç qoymadılar Bağdada geçsin. Çünki Bəni Əbbasın hükumətinin olan mərkəzi har idi... Bağdadıdır. Qoymadılar Məmun Bağdadıysa, o idi Məmun Xorasanına qaldı. İmam Rızanı gətdi ora, İmam Rıza da qəbul etmirdi. Məmun ki, dedi, sən gərək gələsən, gəlməsən səni öldürürəm. İmam Rıza da bir sıra şərtlər dedi, mən bu şərtlərindən gələm. O şərtləri dedi ki, mən sənin hükumətində bir işim yoxdur. Yəni, elə deyər ki, sən sabah adam öldürəsən, mənim adıma qutara ki, İmam Rıza aleyhisselam dedi, mən gəlirəm, fəqət orada varam. Yəni, sən deyən belə elə, mən sənin işlərindən işim yoxdur. Ancaq öz işlərimi görməliyəm. Məmun da istəyirdi deyə ki, İmam Rızanı ki, mən gətirmişəm, burada mənim hükumətimdədir. Elə iş görürdü Məmun. Alimləri çağırırdı, əhl-i sünnət alimlərin İmam Rıza aleyhisselamla mübahisə, münazirə etsinlər, bir məclisə danışsınlar. Məmunun bu işi özü səbəb oldu, illət oldu, daha İmam Rızanı artıq tanıdılar. Bu necə bir imamlı, nə savadlıdır, hər bir sahədə soruşulan, bütün alimlərdən bunun olduğu ilm üstündür, yuxarıdır, hər bir şeyə cavab deyir. İmam Rızanı daha artıq tanıdılar. Bir söz var, olur o zamanlar ki, düşmən özü illət olur ki, Allahın imamını, peyğəmbərini insanlar tanısınlar. Necə baxın, Həzrəti Musa aleyhisselam harda böldü? Fironun evində. Allah istəsə Fironun evində Həzrəti Musa böyüyər. Allah istədi, Məmun istəyirdi, öz istədiyinə yetişir. Amma Məmunun əli ilə insanlar İmam Rızanı tanıdılar. Yəni, Məmun lənətullah elə bir nəqşə plan qururdu ki, İmam Rıza aleyhisselamın vasitəsi ilə öz hakimiyyətini gücləndirsin. Amma əksinə, İmam Rıza aleyhisselam onun hakimiyyətini, belə deyə də, sütunlarını bir növ öz imamlığını tanıtdırdı. Əhl-i beyt marifi daha çox yayıldı. Daha yarandı. Baxın, mən dedim nə, İmam Həsən Müştəba aleyhisselamdan sonra biz bəlkə də varmış, amma rivayətlərdə bizə yetişməyib. Bir də qalır İmam Rıza zamanında Qədir bayramını şiələr bayram tuturlar, gəlirlər imam xidmətinə, ağa büyün bayramını imam danışır onlara. Yəni, Məmun istəyirdi, öz istədiyinə yetişsin. İmam Rıza aleyhisselam daha bu şərait ki, yaranmışdı, bundan artıq istifadə etdi, eləyə bildi imamət, eləyə bildi şiəliyi, Əmirul Müminin vilayətini daha insanlara tanıtdırsın. İmam Rıza aleyhisselam... İcazənizlə qısa bir fasiləyə, inşallah fasilədən sonra davam edərik. İnşallah.
Bəli, əziz izləyicilər, qısa bir fasiləyə ayrılarak inşallah fasilədən sonra verilişimizə davam edəcək. Bizimlə qalın. Allahumma salli ala Ali ibn Musa ridal murtada. Bəli, əziz tamaşaçılar, fasiləmiz sona çatdı. Dəyərli qonağımızla İmam Rıza əleyhissalam barəsində söhbət edirik. Bəli, dəyərli ustad, buyurun. Baxın, şiənin ən mühim hədəfi öz həyatından nə ola bilər? Budur ki, imamına yetişin. Yəni, nəd uqulla unasın bir imamı. O dünyada bütün bizlər öz imamımızla çağıracaqlar. İndi şiənin böyük dərdi budur. Düşmən qoymur şiə imamına yetişsin. İmam Rıza əleyhissalam bir iş gördü. Düşmənlə artıq əziyyət etdi biləsin, incitdi biləsin. Mən bu barədə də inşallah danışacağam. Bəli, amma inşallah eləyə bildi bu rolu oynasın İmam Rıza əleyhissalam ki, İmam Sadıq əleyhissalam baxın bir nə gözəl buyurur. Yuxricullah minhu gavsa hazihil ümmə və qiyasaha. Bir İmam Zaman barəsində gəlib, İmam Rıza əleyhissalamın barəsində gəlib. Qavs nəyə deyərlər ərəbidə? Bu termi istəyək, biraz araşdıraq mənasını deyək. Bir insan ki, öz həyatında sıxıntıdadır, çətinlik vaxtındadır. Elə müşkülə yiyibdi qalıb Allah, necə bu müşkül həll olar? O anda ki, insan, biri gələr insana kömək edər, ona deyərlər qiyasəl müstəqisin ki, deyərlər odur. Yəni, o çətinlik vaxtında, müşküldən çətinlikdə, o zamanda bu onun dadına çatdı, bu ona kömək etdi. Buyurdu İmam Rıza əleyhissəlamı, Allah qəvsə hazihil ümmət, bu ümmətin dadına çatan, bu ümmətin dərdlərini dərman edən göndəribdi. İmam Rıza əleyhissəlamın özündən bir rivayət var. Nə gözəl rivayətdir. Ey insanlar, hamımız öz həyatınıza çətinlik vaxtız olar, müşkül olar, sıxıntı olar. Burada ezan nəzələt bikum şədidətun fəstəinu bina aləllah. Ey şiələr, çətinlik vaxtında bizim ətəyimizdən yapışın. Bizə mütəvəssil olun. İmamıza özü tövsiyə edir. Şiə, hamı insanlar həyatında çətin zamanlar olar. İmamızanın tövsiyəsi budur. Sıxıntı vaxtındayan, çətinlik zamanındasan, fəstəinu bina, bizi əhl-i beyti yaddan çıxartma. Bizim ətəyimizdən yapışkinən inşallah sənin müşkülün həll olar. İmam Rıza əleyhissalam müşkülləri həll edən imamıdır. Amma bu müşküllərin içində bir müşkül şiəyə daha böyük müşkülüdür. O da buydu ki, imamını tanıya bilmirdi. Niyə bu ortada vaqifiyyə Allahın lənət gəlsin bunlar? O qədər İmam Rızanı incitdilər. Onlar elə iş gördülər ki, İmam Rıza əleyhissalamın işini çox çətin elədilər. Niyə? Bir zaman mən deyirəm, bu imam şəhid olubdur, həyatın dəyişibdir də yoxdur. İndi biri deyir, olsun da şəhid olmuş olsa da mən bu imama inanıram. Də ondan sonrakılar qəbul etmirəm. Vaqifiyyə dedilə, İmam Musa Cəfər ölməyib, şəhid olmayıb.
Vardı, indi də diridir, siz görmüsünüz. Biz də İmam Musəm Cəfərin vəkiliyik. İmam Musəm Cəfər bunları nümayəndə qoymuşdu. İnsanlar gəlirdilər, xums verirlər, zəkat verirlər, bunlara verirdilər. Çox pul bunların əlində var idi. Bunlar gəldilər İmam Rızanın imamlığını dahadılar ki, heç nəuzu billah dedilər, bu yalan deyir. İmam Rıza Aleyhisselamın ziyarətinə inşallah bütün arzı çəkənlər tezlikcə gəlsinlər. Bir söz var İmam Rızanın ziyarətində oxuyarıq. Qətələllahu mən qətələkə bil əydi vəl əlsun. Allah öldürsün, Allahın lənəti gəlsin o insanlara ki, əlindən, yəni qılıç vurdu və ya dili ilə sizə əhl-i beyti öldürdü. Onlar ki, dil yarası vururdular. İmam Rıza Aleyhisselamə bu vaqifiyyə o qədər dil yarası vurdu. Deyirlər, sən imamsan, kim deyir sən imamsan? Baxın, Əyyub, Həzrəti Əyyub əleyhissalam peyğəmbərlər içində şöhrəti bunadır ki, çoxlu bəlalar gördü. Nə qədər xəstə oldu, uşaqları öldülər, nəsə, nəsə, nə işlər oldu, bütün peyğəmbərlər müsibətləri şöhrətlidir, məşhurdur Həzrəti Əyyubun. Biləsindən sual etdilər, ey Allahın peyğəmbəri, de görək, bu müsibətlər içində hansı daha hamısından sənə çox çətin gəldi? Ən çətin olan müsibət hansı idi? Dedi o, insanların dil yarası. Dedi o, xəstəlikləri dözdüm. Uşaqlarım dünyadan getdilər, öldü, onları dözdüm. Amma dil yarası çox çətin idi. Deyidilər, bu insan, bu Əyyub nə günah eləyib Allah bunu bu müsibətlərə düşar eləyib. Baxın, dil yarası belədir. İmam Rıza Aleyhisselamın ziyarətnaməsində oxuruq. Onlar ki, dil yarası vurdular İmam Rıza Aleyhisselamə ki, onlar kimidir? Vaqifiyyəyidir. İndi İmam Rızanı nə bu ki, deyək, sən imam deyəsən, deyəsən, nəuzubillah deyirlər, sən yalan deyəsən. İmam Rıza Aleyhisselam Allahın işidir bu, Allahın hikmətidir. İmam Cəvad Aleyhisselamı bir çox zaman geçdi ki, İmam Rızaya versin. Onunla illətin deyərəm. İmam Rıza deyilib 48 yaşa yaxın yaşıdır ki, Allah İmam Cəvadı biləsinə verir. Yəni, o zamana qədər oğlu yox İmam Rızanın. İndi bu da düşüb düşmənin əlinə, deyilə, gördünüz biz dedik bu imam dəyilik, görürüz bunun oğlu uşağı yoxdur. Gördünüz biz deyirik ki, bu imam dəyilik. Onunla illəti var deyərəm. Yəni, ustad, üzr istəyirəm, burada ki, o vaqifiyyənin İmam Musa Kazım əleyhissalamın şəhadətini qəbul etmirdilər ki, inkar edirdilər qeybə çəkilib, biz məsələn onun naibiyik. Ya İmam Rıza Aleyhisselam da bu vasitəsilə tənə vururdular, dil yarası vururdular. O ki, deyirsiz, əllərinə ola bilərim ki, bu maddiyyət üçün bu işi görmüş olsun. Yəqin 100% maddiyyata görə bu işi gördü. Gəlir var idi bunlar üçün, qazanc var idi. Bu da səbəb oldu ki, bu işi görsünlər. Bu pullar mənim əlimdədir. Bunlar gərək kimə verəm? İmam Musa Cəfərə. İmam Musa Cəfər şəhid oldu. Bunlar gərək kimə verəm? İmam Rıza Aleyhisselam. İmam Rıza Aleyhisselam. Bunların əlində çox pul var idi. Yəni, elə pul ki, bir şəhərin yarısını o pulundan almaq olardı. O idi ki, şeytan bunları belə elədi, şeytan bunların beynində işlədi. Bunlar gördülər, qəbul etsələr İmam Musa Cəfər şəhid olub, gərək bu pulları kimə versinlər İmam Rıza Aleyhisselam. Amma şeytan qoymadı. Dedi, onu danın, qəbul etməyin şəhid olubdur, İmam Rızanın imam olmasını qəbul etməyin. Onun nəticəsi nə olur? Bu pullar qalar öz yanımızda. Yəni, öz nəfslərinə xatir, dünyalarına xatir İmam Rıza Aleyhisselamın imamətini inkar etməkləri qalsın, hətta dil yarası bulmaqdan belə çəkinmədilər. Tamam, bunlar illət nə idi? Dünya malı. Yəni, dünya malı insanla elə iş görər, imamınla nümayəndəsi olsa, o biri imamı incidər ki, dünya malından bunun əlində olsun. O dünya malları heç kimə qalmadı. Baxın, dövlətli də olsa, kasıb da olsa, ölənlə bir kəfənlə getməlidir. O dünya malı heç kəsə qalmadı. Vaqifiyyənin, o əsasın, bünövrəsini qoyanlara da qalmadı. Amma lənət qaldı onlara. İndiyə qədər 1400 ilə yaxın ildir şiələr lənət elir o vaqifiyyəyə ki, İmam Rıza Aleyhisselam bu qədər incitdilər. Dünya malından görə 1400 ilə yaxınlı indiyə qədər insanlar onlara lənət edir. İndi baxın, İmam Rıza Aleyhisselam, dedim, 48-ə yaxın yaşı vardı ki, İmam Cavadı Allah verir. Niyə? Çünki İmam Cavaddan, İmam Cavadın dövründən
asta-asta, yəni yavaş-yavaş başlanır ki, bizim imamlar uşaqlıq yaşında imam olurlar. Bəli. Yəni uşaq olan zamanda imam olurlar. Az yaşlarda. Az yaşda. Niyə? Çünki istəyir şərait hazırlaşsın ki, imam zaman 5 yaşında imam olacaq da insanlar onu danmasınlar. Deməsin, əgər uşaq imam ola bilər, İmam Cavad da imamdır, 9 yaşıydı. Yəni Allah İmam Cavadı İmam Zanın 48 yaşında verdi. Ki imamıza şəhid olanda İmam Cavadın yaşı az olsun. Bəli. Ki az yaşda imam olsun ki şərait hazır olsun ki insanlar təəccübə gəlməsilə bir uşaq məgi imam ola bilər. Ona görə Allah gec verdi İmam Cavadı. Və bir rivayet İmam Rıza əleyhissəlamdan var. Baxın Əmirul Möminin Kəbədə dünyaya gəlibdi. Deyərlər Kəbənin mövlüdü imam. Bəli. Amma bu söz Əmirul Möminin barəsində də gəlməyib. İmam Zəhəbi buyurdu: "Əzəmu bərəkətən əlaşiyyətina." Bütün insanlardan, bütün Allah yaratdığı insanlardan, imamlardan daha bərəkəti çox olan şiəyə hansı imamın mövlüdüdür? İmam Cavad. Buyurdu İmam Cavad ki, dünyaya gəldi, "Əzəmu bərəkətən əlaşiyyətina." Şiəyə elə bərəkət gəldi, onun tayin niyə qədər gəlməyib. Niyə? Çünki İmam Cavad dünyaya gələndə Vaqifiyyə da heç bir söz danışa bilmədilər. Niyə? İddiaları yalan çıxdı. Yalana çıxdı. Deyirdilər, gördünüz bu imam deyildi, bunun uşağı yoxdur. İmam Cavad dünyaya gəldi, bunların etdiyi iddia yalana çıxdı. Yox, İmam Rıza buyurdu, bir günlə bu dünyadan qalmış olsa Allah mənə bir oğul verəcək ki, məndən sonra o imam ola. İndi baxın, İmam Rıza əleyhissəlam bu dövrdə yaşayır. Ki belə bir düşmən ki pula görə hazırdı 100% inandığı imamı qəbul etməsin. Bunlar bir iki nəfər başdandı. Ziyad ibn Mervan Qəndi, Əli ibn Həmzi Bətani. Bunlar alimdilər. Bu elə insan deyil ki, deyəz İmam Rızanı tanımırdı, İmam Hüseyin Cəfər tanımırdı. 100% bilir İmam Rıza imamdır. Bilə-bilə inkar edilir. Bilə-bilə inkar etdilər. Nəml surəsində bir ayə var. Cəhədu biha və stəyqənət ha ənfusuhum zulmən və uluvva. Bir sıra insanlar bilirlər nədir, haq nədir. Bilə-bilə, yəqini ola-ola danırlar. İnkar edilər. İnkar edilər. Bunlar üzr istəyirəm, ustad. Bu həmən vaqifiyyələr ki, deyirsiniz. Bunlar eynilə deyə bilərikmi ki, Həzrəti Peyğəmbər Salavatullahın dövründə yaşayan yəhudilər kimi idi ki, onlar da bilirdilər Həzrəti Peyğəmbərin zuhur edəcəyini, tanıyırdılar hətta ki, hansı əlamətləri var, nə cürdür, tanıyırdılar və tanıya-tanıya, bilə-bilə yenə də öz mənafələrindən ötürü, mənfəətlərindən ötürü ki, bunların istəkləri ilə üst-üstə düşmürdü, inkar etdilər. İnkar etdilər, bunlar da onu etdilər. Ona ta ki, Quranda da vardı, yəhudilər barəsində bilirdilər bu Peyğəmbər gələcək. O tanıdığı Peyğəmbər ki, gəldi Kəfərubi, onu inkar etdilər. Amma bir böyük fərqi var, biliriz fərqi nədir? O yəhudi, demirdi mən müsəlmanam, yəhud adı ilə inkar edirdi. Vaqifiyyə, şiə adı ilə inkar edirdi. Daha çox dərddir. Bu dərd, daha dərddir. Niyə? Dərd. O deyir, mən yəhudiyəm. Da mən xoq, yəhudidən mən nə istəyirəm? Da o deyir, mən yəhudiyəm. Bu deyir, mən şiəyəm. Deyir, həqiqi şiə mənəm. Mən imamın nümayəndəsiyəm, bu imam şəhid olmayıb. Qeybətdəndir. Baxın, bu insanla belə bir düşmən daha çox çətin elir o şəraiti İmam Rıza əleyhissəlamə ki, bunlarından necə insan gərək keçinişə, bunları bu düşmənlə insan necə gərək bir müharibədə olsun. Baxın, bunların, mən dediyim Ziyad ibn Mervan Qəndi, Əli ibn Həmzi Bətani, bunlar alim idilər, İmam Nümayin dəsi idilər, pulu allandılar. Amma bir başqa səhabəsi vardı İmam Musa ibn Cəfərin, Yunus ibn Əbdürrəhman. Nə əzəmətdə bir insandı bu. İmamlar nə qədər sevirdilər bunu, nə qədər çox istəyirdilər bunu. Gəldilər Yunus ibn Əbdürrəhman, nə iş gördü? Bunları abrısını apardı. Hər iş o, bu da alimdir. Hər yerə getdilər, danışılar, Yunus ibn Əbdürrəhman elə subutlar gətirirdi bunlara. Bunlar da heç söz tapa bilmirdilər, danışılar. Axır gördülər ki, eləyə bilmirlər Yunus ibn Əbdürrəhmanın cavabını desinlər. Nə qəd pul istəyirən sənə verək. İstəyir də bunu da öz yanlarına bunu, seçsin. Bunu da pulundan alsınlar. Yunus ibn Əbdürrəhman dedi, mən elə bir adam deyiləm, mənim dinimi pulundan ala biləsiniz.
İmam Rıza aleyhisselam Yunus'un Abdurrahman barəsindən buyurdu. Yunus'un Abdurrahman fi zamanihi keselmanil farsi fi zamanihi. Buyurdu Selman-ı Farsi Emirul Mu'mininə nə qədər yaxın idi. Nə qədər Emirul Mu'mininə məhəbbəti vardı, kömək etdi. Buyurdu belə bilməyin, fəqət Emirul Mu'mininin Selman var. Məni İmam Rıza'nın da Selman vardı. Mənim Selmanım kimdi? Yunus'un Abdurrahman'dı. Bir kitab yazıb Yunus ibn Abdurrahman rivayətdə var, baxın buna tay. İmam Cəvad əleyhissalam yetəsəffəhu vərəqətən vərəqə. Bu kitabı açır, belə açır, açdıqca deyir rəhimallah Yunus, rəhimallah, Allahın rəhməti gəlsin Yunusa. Yunus neynədi? Düşmən istədi pulundan ala, dedi mənim vəzifəm budur, imamdan gərək difa edəm, müdafiə edəm. Nə qədər çalışdılar bunu pulundan alırlar, dedi, mən o insanlardan deyiləm. Pəs baxın, mən istəyəm sözümü birləşdirən belə oldu. İmam Rıza aleyhisselam elə çətin zamanla oldu, amma eləyə bildi, elə bil şiəliyi diridə. Özü bir tərəfdən, bir sıra şiələr də bir tərəfdən kömək etdilər İmam Rıza'ya. O şiələr, Yunus'un nə Abdurrahman kimi şiələr İmam Rıza'nın əlindən tutdular, kömək etdilər ki, əgər bugün mən və siz şiəyik, belə bir imam, belə bir şiələrin zəhmətinə görədir ki, biz eləyə bilmişik indi şiə olaq gəlmişik İmam Rıza aleyhisselamdan danışırıq və bu verilişin mən sonunda istəyirəm bir də yenidən dua edəm. O imami ki, özü buyurdu, mənim ziyarətimin savabı min həccidən daha artıqdır. Allah inşallah bütün şiələrə, bütün arzı çəkənlərə İmam Rıza aleyhisselamın hərəminin ziyarətini inşallah qismət eləsin. Amin inşallah. Çox sağ olun, təşəkkür edirik dəyərli sözlərinizdən istifadə etdik. İnşallah ki, əziz tamaşaçılarımız da bunlardan gözəl faydalananlar. Minnətdarıq sizə gəldiyiniz üçün, bəhrələndik sizdən, məmnunluq, təşəkkür edirik. Çox sağ olun. Bəli, əziz tamaşaçılar, bugün bir daha Kəramət günləri verilişinin sonuna çatdıq. İnşallah Allahın izni ilə gələn verilişlərdə görüşərik. Sağ olun, salamat qalın.